Allah'a inanmadan yaxşılıq etmək mümkündürmü? İnamsız da yaxşılıq etmək olar. Bu tezisi çox eşidirik. Bəziləri düşünür ki, yardımsevərlik, mərhəmət, ədalət kimi dəyərlər dinə bağlı deyil, sadəcə insani keyfiyyətlərdir. Güya insan Allah'a inanmadan da mükəmməl bir əxlaqi həyat sürə bilər. Biz ümumiyyətlə tarixə nəzər salanda görürük ki, bütün bu dəyərlər səmavi kitabların təsiri nəticəsində formalaşmışdır. Bu, başqa bir mövzudur. Qayıdaq öz mövzumuza. Ancaq gəlin açıq danışaq. Bu yanaşma, yəni Allah'a inanmadan da yaxşılıq etmək tezisi sadəcə illüziyadır. Əgər Allah'ı və onun göndərdiyi kitabı qəbul etmirsənsə, sən nəyin yaxşı, nəyin pis olduğunu necə müəyyən edəcəksən? Vicdanın deyir, cəmiyyət belə qəbul edir kimi cavablar tamamilə qeyri-ciddi arqumentlərdir. Çünki vicdan fərddən fərdə dəyişir, cəmiyyət isə sabit deyil. Bugün normal sayılan bir davranış sabah lənətlənə bilər. Əgər ölçü dəyişkəndirsə, onda yaxşılıq da təsadüfi və nisbi olacaq. Tarixə baxın. Bir dövrdə qız uşaqlarını diri-diri torpağa bastırmaq normal idi. Başqa bir dövrdə kölə saxlamaq qeyri-adi sayılmırdı. Bugün isə eyni əməllər insanlıq cinayəti adlanır. Deməli, insanın öz başına yaratdığı əxlaq anlayışı küləkdə əsən yarpaq kimidir. Sabit deyil. İlahi meyar olmayanda yaxşılıq da sadəcə subyektiv təsəvvürdən ibarət qalır. Bəli, inamsız bir insan ehtiyacı olan birinə kömək edə bilər və bu yaxşılıq sayıla bilər. Amma paralel olaraq başqa onlarla pislik törədə bilər. Bu halda həmin yaxşılıq hansı dəyəri daşıyır? Bir damcı təmiz suya bir vedrə zəhər qarışdırıldıqda o su içilə bilirmi? Elə isə bir yaxşılıq 10 pisliyi örtə bilməz. Bu səbəbdən də insan həyatının bütün sahəsini əhatə edən bir meyar lazımdır. İnançsız insanın belə meyarı varmı? Bizim nümunədə isə bu meyar Qurandır və o, insanlığın bütün dövrlərini əhatə edir. Quran-ı Kərimi bütün əməllərin üçün meyar qəbul edilmədikdə, əməllərin ümumi mənzərəsi haqqında qəti hökm vermək mümkün olmur. Çünki yaxşılıq və pislik anlayışları nisbi xarakter daşıyır. Şəxsi düşüncələrə və dəyişkən ictimai normalara bağlanır. Halbuki Quranı meyar götürən insan artıq əmindir ki, bu kitab aləmlərin Rəbbi tərəfindən göndərilmişdir. Bu qəbul eyni zamanda Allaha və axirətə imanı möhkəmləndirir. Beləcə, insanın davranışları yalnız dünyəvi təcrübələrlə deyil, həm də ilahi hikmət və əbədi dəyərlərlə ölçülür. Meyarsız yaxşılıq anlayışı bir tərəfdən faydalı görünsə də, digər tərəfdən böyük fəsadlara yol aça bilər. Quran bu mübahisəyə qəti nöqtə qoyur. Əgər doğru deyirsinizsə, onda kitabınızı gətirin. Quran Saffat 157. Yəni, kim iddia edirsə ki, Allahsız da əxlaq mümkündür, buyurub eyni dərəcədə universal, əbədi və dəyişməz bir kitab təqdim edə bilər. Bacararlarmı? Əlbəttə ki, yox. Çünki insan ağlı sonsuz həqiqəti dərk etmək gücündə deyil. Beləliklə, Allahı inkar edənlərin biz də yaxşılıq edirik argumenti sadəcə zahiri bir təsəllidir. Həqiqi yaxşılıq, yəni hər sahədə yaxşılıq yalnız Allahın qoyduğu meyarla, yəni Quranla mümkündür.